Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Xalq artisti Natiq Şirinov gəlini Fatimə ilə bağlı paylaşım edib. Global Net xəbər verir ki, o Instagramın hekayə bölməsində gəlini ilə fotosunu dərc edib, nağarası yazıb, Fatimə qızım, ad günün mübarək. Xatırladaq ki, Fatimə Şirinovun oğlu Ümidlə evlidir. Cütlüyün bir qız övladı var, Fatimə xalq artisti Alim Qasımovun nəvəsi, əməkdar artist Fərqanə Qasımovanın qızıdır.